Oyunda olup oynamamak taktikası tez tez tətbiq olunan gedişdir. Ondan məharətlə istifadə edənlər sonda qazanırlar. Ancaq bəzi hallarda ona bel bağlayanlar həqiqətən də özlərini çox pis vəziyyətə salırlar. Çünki o prosesin əsas məqamlarını düzgün hesablamaq, duymaq lazımdır. Əgər lazımdırsa, gərək hərəkətdə olasan, gərək artıq oyuna qatılasan. Bəzi hallarda isə bax, o hissiyat sanki yox kimi özünü göstərir və bu taktikadan istifadə edən sonda həqiqətən də əli yalın qalır. Biz indi bölgəmizdə bax, Ermənistan tərəfindən bu taktikaya çox böyük meyil göstərməsinin şahidi oluruq. Çünki ümumiyyətlə, vaxt ötür, sülh prosesi masa üzərindədir. Azərbaycan öz təkliflərini verir, amma qarşı tərəf yenə də düşünür, hələ hətta bizi iddiam eləyir ki, sanki biz onlara cavab verməliyik. Və təbii burada sual olur ki, bəs nədən ibarət Ermənistanın ümumiyyətlə yanaşması? Niyə bunlar belə lənk, hətta həvəssiz bu proseslərə yaxınlaşırlar? Bunlar nəyin gözləntisindədirlər? Və digər tərəfdən, əgər qərbə doğru meyil götürürlərsə, niyə onda bu proses gecikir? Bu tərəfdən Rusiyaya arxa çevirirlər, sonra alternativ formatda güya vardılar, amma yoxmuş kimi yenə özlərini təsdiqləyirlər. Yəni, burada həqiqətən də sualların sayı çoxdur, amma Ermənistan bir qayda olaraq oyunda yox kimi görünür və bu nə dərəcədə uzun çəkə bilər. Salam, hər vaxtınız xeyr, hörmətli tamaşaçılar. Bax, vəziyyət bizim üçün sabitdir, bizim üçün bəlkə də arzu olunandır, amma biz zəiflikdən Ermənistana sülh təklif etmirik və eləcə də biz qətiyyətlə öz mövqeyimizi müdafiə edirik və görürük ki, nə dərəcədə Ermənistanın havadarları bizə qarşı belə deyək, lazımsız, sonra ədalətsiz bir gedişlərlə gəlirlər və təklif edirlər ki, güya Azərbaycan burada Ermənistanın qarşısında hardasa gözü kölgəlidir və s. Təbii, bunlar hamısı təbliğatın belə deyək də, çox lazımsız bir göstəriciləridir. Yəni, Azərbaycan ümumiyyətlə bu proseslərin hamısında təşəbbüskar bir qüvvə kimi çıxış edir və biz bütün dünyaya bəyan etmişik ki, istəyimiz sülhdür və yenə deyirəm, sülh bizim zəifliyimizdən yox, güclümüzdən sonra özümüzə inamımızdan irəli gələn bir yanaşmadır. Və bugünkü proqramımızın qonaqları ilə biz məhz bax, bu məqamlar ətrafında söhbətimizi aparacaq. Çünki bilirsiniz, bu günlərdə bəzi artıq diqqət çəkən yeniliklər də üzə çıxdı. Və burada birincisi Moskvada demək, Xəzəranlı dövlətlərin xarici işlər nazirlərinin görüşü keçirilir. Digər tərəfdən Ermənistan artıq öz nümayəndələrin dili ilə bildirir ki, TATMT-nin növbəti görüşündə iştirak etməyəcək və digər məqamlar nəhayət sabahları Bakıya Amerikalı diplomat O'Brien gəlir və bunlar nə ilə bağlıdır? Beləliklə, bizim qonaqlarımız hərbi ekspert Ədalət Verdiyev, beynəlxalq münasibətlər üzrə mütəxəssis Nazim Cəfərsoy və siyasi təhlilçi Bakı Dövlət Universitetinin dosenti Fərhad Hüseynov. Mən sizi bir daha salamlayıram, hörmətli qonaqlarınız və təşəkkürümü bildirirəm ki, bizim dəvətimizi qəbul etmişsiniz. Ədalət müəllim, başlayaq sizdən. Vəziyyətin siyasi tərəfi bir qədər sönük görünür. Daha doğrusu, hərbi tərəfi sönük görünür, amma siyasi tərəf çox aktiv bir fazadadır. Və təbii ki, burada Ermənistanın 10-15 dənə bastion zirəhli maşınının alınması, digər texnikanın gətirilməsi və s. Bunlar daha çox, belə deyək, o mənasız və mahiyyəti aşağı səviyyədə olan manevrləri xatırladır. Çünki Ermənistanın biz bildiyimiz qədər, indi siz bu məsələni bizdən daha dərin bilirsiniz, onların müharibə etməyə nə gücləri var, nə həvəsləri var, nə bacarıqları. Və daha çox burada kənar qüvvələrin fitvalarına uyurlar. Amma nə dərəcədə, belə deyək, hərbi zəmində bir aktivlik gözlənilməlidir. Məsəl üçün, Ermənistanın bəzi qüvvələri bildirirlər ki, güya Səryalanı bölgədə vaxtaşır atışmalar eşidilir. Hətta onlar böyük bir səskü ilə artıq bəyan edirlər ki, güya bizim tərəfdən atılan güllə ucbatından onların əsgəri ölüb, sonra digər zabiti ölüb, sonra həm də əsgəri ölüb.
Bax, bunlar hamısı nədən bizə xəbər verir? Nə baş verir bölgədə? Yəni, biz onsuz da bildiririk ki, müharibə bizlik deyil, biz istəmirik onu. Və ona görə biz sülhü qətiyyətlə təklif edirik, təqdim edirik və deyirik ki, bizim baxışımız budur. Siz də bir söz deyin. İlk öncə Ermənistanın hərbi qulluqçunun həlak olması ilə bağlı Azərbaycanı günahlandırması məsələsinə toxunaq. Azərbaycan hazırda Ermənistan sərhəd boyunca yerləşən yaşayış məntəqələrinin 30%-nə bir mənalı şəkildə vizual nəzarət edir. Yəni bu mövqelərin də əksəriyyəti bizim mövqelərimizin kifayət qədər aşağı hündürlükdə yerləşdiyi üçün o mövqelərin daxilində kim nə vaxt yatır, kim nə vaxt durur sualına belə əskərimiz bu gün cavab tapa bilir. Bizim əgər Ermənistan hərbi qulluqçusunu həlak etmək niyyətimiz olsaydı, 10 min nəfər erməni hərbi qulluqçuları sentyabr ayının 20-sində karvanla Ermənistana keçirdilər. Biz onların arasında hətta silahlı qruplaşmaların rəhbər heyətindən də var idi. Ən azından onlardan həbs eləyərdik, tutardıq, saxlayardıq və s. Təslim oldular, ağ bayrağı qaldırdılar, separatçı qurumun rəhbərlərin və oradakı o dırnaq arası Qarabağ müdafiə ordusunun bir neçə rəhbəri xaric qalanına yaxşı yox, bıraxdıq getdilər. Odur ki, belə kiminsə ölməsində Azərbaycanı günahlandırmaqları ilk dəfə deyil. Ümumiyyətlə, Ermənistanda nə neqativ hadisə baş verirsə, ilk növbədə Azərbaycanı günahlandırırlar. Özü də fikir verdisə, Ermənistanın Xarici İşlər Nazirliyinin bəyanı. Bəli, Müdafiə Nazirliyi deyil. Halbuki Müdafiə Nazirliyi özü bir məlumat verir. Görünür, Ağırdağ Mirzəli, onların Xarici İşlər Naziri var. Özü yəqin o ərazidə xidmət edir və görür da hər şeyi dərhal da reaksiya verir. Ümumiyyətlə, belə bir şeyin deyəcən rast gəlinməyib ki, konkret hərbi qulluqçunun önünə görə onun xidmət elədiyi və yaxud da fəaliyyət göstərdiyi qurum kənarda qalsın, bu işə Xarici İşlər Naziri qoşulsun. Bu da bir rast gəlinməmiş bir insident. Nəyə görə onlar bu gedişdən istifadə edirlər? Böyük bir rezonans yaradırlar. Yəni, Xarici İşlər Naziri bu məsələdən çox üzgündür, narahatdır və həm də Azərbaycanın güya qeyri-adekvat yanaşmasını bunlar diqqət mərkəzinə gətirir. Çox üzgündürlərsə, əllərinə silahı götürüb, müharibədə gəlib, savaşıydılar. Heç üzgünləri görmədik onlardan. O bir, amma çox üzgündürlərsə, onda silahı yerə qoysunlar. Yerə qoysunlar, təslim olsunlar. Alınan silahlarla səslənən bəyanatlar arasında bir uçurum görünür. Ermənistan vətən müharibəsindən sonra birinci kapitulyasiya aktını imzaladı, ikincisini sentyabr ayının 19-unda Ermənistanın yenidə razılığı ilə Şahramanyan imzaladı. Nəticə itibarilə Ermənistan bugün hərbi müttəfiq kimi kimsəyə lazım olmayan bir ölkəyə çevrilib. Əgər hansısa dövlətlər Ermənistana maraq göstərirsə, bu Ermənistanın hansısa potensial, döyüş potensialından və yaxud da mənəvi psixoloji səviyyəsi yüksək olan bir ordusundan irəli gəlmir. Bu, sadəcə Ermənistanın yerləşdiyi coğrafiyadan, buradan həm Türkiyə, həm Azərbaycana qarşı müəyyən təsir mexanizmlərinin mövcudluğundan irəli gəlir. Alınan silahlara gəldikdə isə, əgər əvvəl biz müdafiə silahlarının Fransa tərəfindən, Fransa və Hindistan tərəfindən verilməsindən bəhs edilə bilərdiksə, hazırda biz hücum silahlarına keçidi müşahidə etməkdəyik. Bunların arasında uzaq mənzilli özü yeriyən artilleriya qaubitsaları Sezar adlanır. Onlar da var. Daha əvvəldə Hindistandan Ataks və Pinaka artilleriya sistemlərinin verilməsinə dair məlumatlar və görüntülər bizə təqdim olunmuşdur. Hər bir halda Qafqazda 30 illik işğal tarixinə malik olan bir ölkənin silahlandırılmasının məqsədi bir mənalı şəkildə Azərbaycana qarşı düşmənçilik fəaliyyətidir. Bu addımlar qətiyyən sülhə xidmət etmir. Bu addımlardan məhz Ermənistanın cəsarətlənməsi və ya hansısa bir müharibəyə olmasa da kiçik miqyaslı toqquşmalara, bəlkə də orta miqyaslı insidentlərə qədər aparıb çıxara biləcək fəaliyyətləri ehtimal etməyə mümkündür. Hər bir halda 30 il Azərbaycan ərazilərini darmadağın edən 13.500 kvadrat kilometri demək olar ki, tamamilə mina tarlasına çevirən Ermənistana Fransa bugün silah ötürürsə,
ve arazilerimizin dağıdılmasını da həmin ölkələr öz gözləliyle vaxtında görürdülərsə, buna reaksiyanın olmaması həmin ölkələrin əsl məqsədlərinin Ermənistanın növbəti dəfə öz maraqları naminə gözaza verməkdən ibarət olduğunu da söyləyə bilərik. Hər bir halda biz nə vətən müharibəsində, nə ondan sonraki Ermənistanla baş verən toqquşmalarda bir nəfər Hindistan, ya Fransız, ya da ki Avropadan o misiya göndərən ölkələrin hərbçisinin həlak olduğunu görmədi. Onların heç biri gəlib Ermənistan uğrunda savaşmadı. Ölənlər erməni xalqının övladları oldu və bunu da məqsədli şəkildə elədilər. Ermənistan bütün tarixi boyu, xüsusilə də son 30 ildəki bu işğal tarixi dövründə daim silahlanıb. Fərqi yoxdur. Bugün Hindistan və Fransadan alırdı. Əvvəllər isə da ki, Rusiyadan alırdı. Amma bu alınan silahlar Ermənistanı xoşbəxt edə bildimi? Ermənistanın bir gün başına gələn fəlakətlər məhz o dilənərək aldığı silahlardan dolayı gəlir. Cəsarətlənirlər, başlarından yekə hərəkətlər edirlər, öz boylarından hündürə tullanmağa çalışırlar. Sonunda da başlarına dəyən yumruq yalnız və yalnız siz, onların o belə deyək də müharibədə həlak olanların bastırılan kabir bir də Yerablur qəbirstanlığındakı məzarların. Yox, kabirdə bastırmırlar mən bilən. Onlar Yerablurda bastırırlar. Yerablurda da var, orada da var. İkisində orada. Da var. Yaxşı, Ədalət müəllim, bax bu süni gərginliyi yaratan kimdir? Ermənistandır yoxsa Ermənistana kömək göstərənlər? İndiki vəziyyətində. Və nəyə görə bunu edirlər? Əgər Fransa və Hindistan bir də onların ətrafında olan başqa dövlətlər də var ki, siyasi dəstək verirlər. Mən Hindistan və Fransa isə bir mənalı olaraq hərbi dəstək verir. Həm də hücum silahları verir. Bu dəstəkdən verməkdə məqsəd Ermənistanı sadəcə və sadəcə Azərbaycana qarşı alət kimi istifadə üçün belə deyək də aktiv vəziyyətdə, dinamik vəziyyətdə saxlamaqdan ibarətdir. Çünki onların bu dəstəyi olmazsa Afrikadan qovulan Fransa öz daxilinə sıxılmaq məcburiyyətindədir. Amma indi Fransa daim hara daxil olub? Müqavimət imkanı olmayan, müqavimət immuniteti zəifləyən ərazilərə daxil olub. Bu, əvvəl Afrikaya aiddir. Afrika ölkələrini bilirik, sadalamıram. Aydındır. İndi oradan çıxarkən Macron nüfuzunu itirir. Reytingdə bilirsiniz, hazırda Macron reytingi çox zəifdir. Daxil auditoriyaya izah eləmək lazım ki, baxın, biz Afrikadan çıxdıqsa da amma Cənubi Qafqaz kimi daha önəmli, daha vacib bir ərazilərə yerləşə bildik. Bundan ötürü Fransa hazırda dərdən qabıqdan çıxır, amma bu fəaliyyətlərin hər biri sonunda Ermənistanın başında çatlayacaq. Bugünləri Ermənistanın təhlükəsi, konsepsiyası çöküb. Bunu özləri də etiraf edirlər. 21 min fərari var oldular. 12 min daha əvvəl var idi və bunu baş nazirin həyat yoldaşı da, özü də güc strukturu rəhbərləri etiraf, etiraf edirlər. 10 mində təxminən 9 mini Qarabağdan çıxanları üzərinə gəlsə, onlar da fəraridir. 23 saat savaşıb cəmsi. Hər biri sağ salamat minib maşına qaçıb. Bu da 9 min. 21 min fəraricisi olan bir ordunun kimin üçünsə bir güc strukturu kimi əhəmiyyəti ola bilməz. Eləcə də Paşinyan üçün də əhəmiyyəti yoxdur. Bugün Paşinyanın keçirdiyi müşavirələrdə artıq orada xüsusi dövlət, ali dövlət rəhbərlərinin mühafizəsini həyata keçirən bilirsiniz ki, bir qurum var idi. Bizdə xüsusi dövlət mühafizə xidməti kimi. Onu indi ləğv eləyib, onlar hamısı hərbçilər idi. Polislərdən onları yığırlar ora. Yəni, artıq Paşinyan belə hərbçilərə etibar eləmir. Polisə daha çox üstünlük verir. Bu yeri gəlmişkən son günlərdə qəbul edilən qərarlar baxımından da bu özünü, bu versiya özünü daha çox doğruldur ki, Paşinyan erməni ordusuna ta başından etibar eləmirdi. İndi isə özünün mühafizəsini belə polislərə ötürür. Bəli, Hindistandan danışarkən elə bir günləri səhv etmirəmsə belə bir məlumat üzə çıxdı ki, Hindistan rəsmi dəyli demək, Ermənistanla Şimal-Cənub dəhlizinin işlənməsində çox maraqlıdır və onlarla yeni bir keyfiyyət mərhələsini əldə edəcəklər. Yəni, söhbət burada əməkdaşlıqdan gedir. Amma ümumiyyətlə, bilirsiniz, o bizdə bir məsələ var, bir qız evində, toyda oğlan evinin xəbəri yoxdur. Hindistan bilmir ki, Ermənistanın ümumiyyətlə sosial-iqtisadi zəmində
digər tərəfdən kommunikasiya, logistika sahəsində hazırlığı çox aşağı səviyyədədir. Olan qalan yolları da keyfiyyətsizdir. Və hətta xarici maşınlar oradan gəlib keçəndə qeyd-elənirlər ki, bəs bizim maşınlarımız sizin yollarınızda sınır, bunları təmir edin, bunları rekonstruksiya edin və s. Amma baxın, mən elə başa düşürəm ki, bax burada bütün bu informasiyalar hamısı ki, Fransa falan məsələdə bunlara kömək edəcək, Hindistan, nə bilim, kommunikasiya məsələlərində bunlara dəstək verəcək və s. Bunlar hamısı sırf PR mahiyyətinə malik, həm məlumatlardır və onların arxasında heç bir inandırıcı faktura yoxdur. Və sanki elə bir uşağı aldadırlar və bu uşaq da çox böyük bir həvəslə aldanır. Yaxşı, indi biz deyirik ki, Macron. Macron aydın məsələdir ki, yəqin erməni lobbisi qarşısında ilk növbədə Fransada, sonra da bu tərəfə aid bildirmişdi ki, bu Ermənistana siyasi dəstəyi təmin edəcək. Söhbət elə sentyabr ayında onun çabalarından gedir ki, Təhlükəsizlik Şurasında bu anti-Azərbaycan qətnaməsinin qəbul olunmasına hazırlaşırdı və fiyaskoya uğradı və göstərdi ki, ümumiyyətlə bunun yanaşması reallıqdan uzaqdır və yalancı çıxdı bir sözlə, həm lobbin qarşısında, həm Ermənistanın qarşısında. İndi biz silah susadı veririk, silah susadın mahiyyətinə biz diqqət yetirəndə görürük ki, həqiqətən də o Afrika ülkələri heç onların o silahlardan imtina edir. Yəni, o dərəcədə bunlar keyfiyyətsiz və etibarsız bir silah növləridir ki, onlara o ölkələrin demək, ordularından lazım gəlməyib. Ukraynaya imtina etdiyi maşınlardır. Bəli, bəli, bəli. Və burada yenə də biz PR-ın, belə deyək də, öndə getməsinin şahidi oluruq. Yaxşı, tutam indi, Nazim müəllim, Ermənistan KTMT-dən uzaqlaşır. Artıq Alen Simonyan, onların parlamentin rəhbəri bildirib ki, biz növbəti zirvə görüşündə iştirak etməyəcəyik. İlin sonunda olur adətən bu görüş, KTMT-nin görüşü. Və yəni biz dediyimizin üzərində dururuq. Bu prosesin son nöqtəsi hansı ola bilər? Yəni, bunlar tutalım, oradan uzaqlaşırlar. Çıxmaq istəyirlər. Prosedurlar var, tələblər var. Yəni, nizamnamənin özünün belə deyək, normaları var, bunlar gərək rəsmən müraciət eləsinlər, sonra icra komitəsi, katiblik və s. onlar gərək bu məsələyə münasibət bilirsinlər. Bu məsələ uzun çəkə bilər. Amma bu qərb bura gəlmək istəyirsə, Ermənistan nə dərəcədə hazırdır ki, o qərbi burada qarşılasın və bu maniyyəsiz ötüşə biləcək məsələdir, yoxsa yox? Bilirsiniz, burada Ermənistanın xarici siyasət kursunun bugün gəldiyi nöqtəyə baxanda, əslində burada maraqlı məqamlar var. Biraz Azərbaycan xarici siyasətinin, türklər demişən, təqlidinə bənzəyən addımlar atmağa çalışır. Bilirsiniz, müstəqillikdən sonra bölgə siyasətində belə idi, Azərbaycan balans siyasəti aparırdı. Azərbaycan xarici siyasətində milli maraqları qorumaq üçün iki təməl parametr üzərinə durmuşdu. Bir, balans siyasəti, iki, bu balansı həyata keçirirkən maraqlı dövlətlərin Azərbaycan üzərindəki rəqabətə açıq, ondan sonra gərginliyə açıq politikalarını yumuşatma. Cənab Prezidentin bu barədə müsahibələri vardır və bu müsahibələrdə iki məqamı işirir. Çünki balans siyasətini apararsınız, amma bu balans siyasəti başqa ölkələrin gərginliklərini sizin öz ölkənizə daşıyarsa, bu artıq böyük problemdir. Məsələn, Gürcüstanda, Ukraynada baş verən proseslərin motivasiyasında bu vardır. Bilirsiniz, burada Gürcüstanın siyasətində daha çox qərb orientasiyası önə çıxırdı, Ermənistanda da Rusiya orientasiyası çox ciddi şəkildə önə çıxırdı, hamıya da aşı məlum olduğu şəkildə Rusiyanın forpostu formatında davam edirdi. Paşinyan 2018-dən sonra, hakimiyyətə gələndən sonra onun və onun mənsub olduğu komanda xarici siyasət kursunu biraz daha Ermənistan perspektivindən baxanda, biraz daha balanslı xəttə çəkməyə çalışdı və burada Azərbaycanın xarici siyasət kursunu təqlid edilə biləcək bir Ermənistan şərtləri altında müəyyən addımlar atmağa çalışdı. Ermənistan üçün balans siyasəti Rusiya ilə münasibətlərə araya məsafə qoyma siyasətidir. Ancaq... Üz istəyirəm. Bəli, buyurun. Bir dəqiqə. Gəlin 2013-cü ilə qayıdaq. Serj Sarkisyanın prezidentliyi dövründə o çox ciddi cəhdlə çalışdı Avropa İttifaqı ilə assosiativ sazişə imza atsın. Onu Moskvaya çağırdılar, sözün əsl mənasını. Bura gəl, dedilər. Quzu balası kimi oturdu təyyarə, uçdu Moskvaya. Putin ona orada başa saldı. Dedi ki, sən o sazişə imza atırsansa at, amma bir şey bil. Əgər təhlükəsizlik hərbi sənayi sahəsində münasibətləri qurmaq istəyirsənsə onlarla, amma biləsən ha,
yani Azərbaycanın ordusu üstüne gelse biz senin dalında dayanmayacak. Ben bunu belə deyək də, mənbələrdən bilirəm söhbət, bax bu tərzdə olub. Və ona dedi ki, çəkirsən çək, məsuliyyət öz boynunda qalacaq. Amma bir şərtlə çəkə bilərsən, təhlükəsizlik məsələləri, hərbi sanayi sahədəki bizim əlaqələrimiz qırılmayacaq, onlar bizim ixtiyarımızda qalacaq əvvəlki tək. Və bu getdi, boş bir sazişə imza attı. Yəni, faktiki olaraq bunların Qərblə, Avropa İttifaqı ilə münasibətləri belə demək olarsa 2013-cü ildən formalaşıb. Amma onun tərkibi nədən ibarətdir? Var mı o tərkib, yoxsa yox? İndi mən icazə verərsinizsə, mən bu münasibətlərə. Bu məsələ. Yani, bu bir-birinə əslində çox əlaqəlidir. Paşinyan da daha əvvəlki təcrübələri, Sarkisyanın təcrübəsini filan nəzərdə tutaraq, Petrosyanın təcrübəsini nəzərdə tutaraq, indi Rusiya ilə münasibətlərdə doğrudan, açıq şəkildə münasibətləri qırıram deyə bilmir. Bunun həm siyasi riski var, həm təhlükəsi riski var, həm də Ermənistan iqtisadiyyatının 80% Rusiyanın nəzarətindədir. Birdən-birə dünya hal-hazırda Ermənistan ekonomisi iqtisadiyyatı üçün ən böyük bazar Rusiya bazarıdır. Yəni, mən durdum, şapkamı götürdüm, çıxdım qapıdan deyə bilmir. Dolayısıyla bu çərçivədə sizin biraz əvvəl çıxışın başında, yəni ifadənizin başında, sualın başında dediniz, KTMT-nin dən də bu şəkildə mən ayrılıram deyə bilmir. Nə inəməyə çalışır? Klasik bir taktika istifadə edir. Deməli, bu demarş siyasətidir. Bu əslində belli, bilirsiniz. Qurumlarda iştirak etməyərək, qurumlarla yönəlik negatif reaksiyalar ortaya qoyaraq, nə inir? Cəmiyyətin içərisində, əslində belə gelir, faktik olaraq özünü o sistemdən kənara çəkərək, rəsmi yox, fiil olaraq çəkərək, Ermənistanla KTMT arasındakı münasibətlərin içini boşaldır Ermənistan baxımından. Amma eyni zamanda bu niyə bunu belirləyir? Bir, yerinə qoya biləcək həqiqi mənada real bir alternativ yoxdur, bu bir. İkincisi, yerinə qoyacaq real bir alternativ olsa belə bunun yarada biləcəyi böyük siyasi risklər var. Əgər 2013-cü ildə bu siyasi risk Ermənistan üçün Azərbaycanın öz ərazilərini azad etməsi prosesi idisə, indi bu proses Paşinyanın hakimiyyətdən getməsini nəticələnə biləcək ölkə daxilindəki siyasi iqtisadi qeyri-stabillik, hətta işin içərisində hərbi çevrilişin ola biləcəyi proseslər bütünüdür. Biraz əvvəl Ədalət bəy çox maraqlı bir məqamı çox haqlı şəkildə vurguladı ki, orduya güvənmir, ona görə öz mühafizəsini polisə eləməyə çalışır. Bu, həmin ordudur ki, müharibədən sonra bütün komandanlıq heyəti, generalitet çıxıb demişdi ki, paqon olan hər kəs haradasa, polkovnik və general rütbəsində 40 neçə. Onikas variant təşkil eləmişdi onu başqara. Çıxıb demişdi ki, biz səni istəmirik, gedin. O generalların bəzilərini Onikas variant başda olmazıra çıxartdı. Bəzilərini tutdu. 6 nəfərin çıxartdı, 34-ü xidmətdədir. Bəli, artıq 34-ü xidmətdədir və bunlar orduyu idarə edirlər. Dolayısıyla bu KTMT hadisəsinin rəsmi olaraq çıxmamaqla bərabər içini boşaldır. İçini boşaldırdan nə inir? KTMT-yə nümayəndə təyin eləmir. Hətta KTMT-nin rəhbəri həm sədri də, o dövr ki, sədri özü olanda onu da daxili siyasət prosesləri çərçivəsində oradan həbs elədi, gətirdi, oranını altın boş bıraxdı. Özü nümayəndəsini təyin eləmir. Nümayəndəsini götdü, attı başqa bir yerə nümayəndə, xarici bir nümayəndə xarici bir yerə təmsilçi göndərdi, yerinə təyinat eləmir. Özü tədbirlərə iştirak eləmir. Yaxşı, üzr istəyirəm. Bunu, bax, sizin dediklərinizi hələ uzatmaq olar da. Filan şey eləmir, filan şey eləmir, bunu eləyib, bunu eləyib. Bunlar hamısı aydındır. Məqsəd nədir? Məqsəd? Yəni, faktik olaraq deməli, bu adam ancaq öz hakimiyyəti uğrunda mübarizə aparır ki, özünü qorusun. Bir cümlə əlavə eləyin. İcazə verin. Ermənistanın tək məqsədi daim bu belə olub, indi də belədir. İndi sadəcə bu daha qabarıq şəkildə özünü göstərir. Özünü daha baha satmaq. Bu KTMT içərisində etməyə çalışdığı şey birbaşa çıxsa, bunun öz hakimiyyətinə birbaşa böyük təhlükəsi riski doğacaq. Çünki bu KTMT-nin, belə deyək də, diskredit edilməsi prosesi olacaq və buna xüsusən Kremlinin reaksiyası daha sərt olacaq. KTMT risk olacaq. Amma nə edir? Çıxmadan KTMT-nin Ermənistan üzərindəki təsir imkanlarını,
qurumsal kimliyini, institusal fəaliyyətlərini məhdudlaşdırır, içini boşaldır. Məsələn, orada tədbirlərə qərarlar olur, bu tədbirlərə getmir, getməyərək nə edir? Əslində, içini boşaldır. Orada alınan qərarda da sabah deyəcək ki, mən içində də öyle. Nazım əlim, bax bu məsələlərin haqqında kesinlikle siz bizə öz fikrinizi bildirirsiniz. Bunlar bazı məsələlərdir. Yəni, bunlar taktiki xırda para problemlər deyil. Bunlar yəni, dövlət rəhbərliyi səviyyəsində həllini tapası məsələlərdir. Və burada əgər bu məqamların hamısını bir məqsəd kimi bəyan edirsə, ya bunu etməlidir, ya etməməlidir. Mən belə əvvəldə dedim ki, yəni oyunda olub oynamamaq. Tofiq bəy, belə olmur axı. Bir mənalı şəkildə etmək və ya etməmək olmur. Zatən zəif figur, zəif zəncir edirmiş kimi görünür, amma etmir. Bir dəqiqə özür istəyirəm. Deməli, bunun adı belə gedir. İmitasiya. Bəli. Mən özür istəyirəm sizdən. Biz indi qısa bir reklam fasiləsindən keçirik. Birazdan artıq studiyaya qayıdıb. Söhbətimizi davam etdirəcəyik. Mən orada olanda sən məni döyürsən. Beləliklə, bizim proqramımızın birinci hissəsinin söhbətini biz yekunlaşdırmalı olsaq, mən belə qənaətə gələrdim ki, Ermənistan Nikol Paşinyanın rəhbərliyi altında yalnız və yalnız imitasiya siyasətini həyata keçirir, ya bayaq mən dediyim kimi oyunda olaraq oynamır və çalışır vaxt tutsun. Və beləliklə də təsadüfdənmi, vəlvələdənmi, zəlzələdənmi bir imtiyazlı vəziyyət qazansın özü üçün ki, təşəbbüskarlıq buna keçsin. Mən bunun üzrəm. Tofiq, mən bunun bir imitasiya siyasəti, içini boşaltma siyasəti, KTMT-nin məsələlərdəki rolu, ara-sıra Rusiya ordusunun hərbi hissələrinin qarşısındakı göstərilər filan, bütün bunların düzü şey olduğunu düşünmürəm, təsadüf olduğunu düşünmürəm. Bunlar Paşinyan hakimiyyətinin xarici Rusiya ilə münasibətlərdə tətbiq elədiyi siyasi kursun müxtəlif istiqamətləridir. Bu imitasiya siyasətinin özü bir taktikadır. Məqsəd, yəni mən təsadüf olduğunu da düşünmürəm, bunun bir planlı bir hissəsi var. Uğurlu olar, uğursuz olar o ayrı müzakirə. Üzr istəyirəm, bir dəqiqə, bax. Taktikanı bildik, onu anladıq, başa düşdü və qəbul edirik. Axı, bu ölkədə böhran var, strategiya böhranı var. Yəni, bunların ana xətti ilə müəyyən olun ki, bu ölkə hansı vektorla inkişaf eləyəcək? Bu normaldır. Niyə normaldır? Niyə normaldır? Çünki Ermənistan son 30 il, mən deyərdim, son 200 ildəki Ermənistanın orientasiyası Rusiyaydı. Ancaq Paşinyanla bərabər bu orientasiyanı strategik mənada dəyişdirmək istəyir. Bu dəyişdirmə prosesi bu çox böyük bir Ermənistan üçün. Çox böyük bir dəyişimdir. Bir cəhədən başqa bir cəhəyə keçmək. Bu özü böyük sarsıntılarla özün göstərir. Bir dəqiqə. Əgər bunlar bir cinahdan digər cinaha keçmək istəyirlərsə və mən sizlə tam razıyam ki, bu dövlətdir indi. Pis, yaxşı, balaca, böyük, amma dövlətdir. Deməli, bu keçidi təmin etməkdən ötürü bir plan olmalıdır, proqram yanaşma olmalıdır, bir konseptual gediş olmalıdır. Axı, bunu kör təbii şəkildə eləmirlər. Mən, bilirsiniz burada nətərdir. Məsələ belədir, əslində. Paşinyan hakimiyyəti bu cinahdan bu cinaha keçmək istəyir. Ancaq bu 200 illik bir backgroundun dəyişilməsi deməkdir. 200 ildə axı orada bir ciddi background formalaşır. Yox, mən deməzdim ki, 200 il ərzində bunlar tam Rusiyanın əsarəti altında olurlar. Bağışlayın məni, Antandanın əsarətində düşmədilər Birinci Dünya müharibəsində. Amma içlərində ən uzun müddətdir. Orada Ruslardan ki, üzrəm Rusiyadan daha çox orada Fransızlar, İngilislər oynayırlar. Antanta nə qədər çəkibdir? Baxmıyor, dövbü müharibə oldu. Rusların bölgəyə gəlişi filan, orada ciddi bir intellektual və siyasi nomenklatura yaranıb. Hərbi nomenklatura yaranıb, indi buradan bura keçəndə çox maraqlıdır. Bu işin Rusiya tərəfində, bunlar dəyişmək istəyirlər. Amma bir Ermənistanın bir başqa paradoksu nədir, bilirsiniz? Ermənistanın qərbdə olanları da, indi bu tərəfə keçmək istəyəndə qonşuları ilə münasibətləri normallaşdırmalı da, düzdürmü? Tox məlum. Normallaşdırmalı Azərbaycanla və Türkiyənin var. Amma bunun bunların bu tərəfdən bu tərəfə keçməsini istəyən qərbdəki elita, Fransadakı və ABŞ-dakı elita deyir ki, keç, amma Azərbaycan torpaqlarını işğal eləməyə davam elə, Türkiyədə denən ki, sən soyqırımçısan. Axı bu
çıxılmaz bir vəziyyət yaranır da. Yəni Rusların və ona görə də Paşinyan da bu proseslərin içərisində, Paşinyan hakimiyyətdə bu prosesin içərisində buradan bu tərəfə keçmək istəyəndə buradakı paradoksları da görür. Və bu proses niyə belə qeyri-ixtiyari gedir? Çünki sabotaj eləyəndə çoxdur. Paşinyan da bunları edərkən hakimiyyətdə qala bilməyəcəyini bildiyi üçün bir, iki şəkildə qala bilməyəcək. Rusiya ilə münasibətləri pozanda biraz əvvəl geniş bu mövzu üzərində durduq. Onun yaradacağı siyasi risklər var. Bu axı hakimiyyətdə də qalmalıdır özü üçün. Digər tərəfdən də qərbə keçərkən də qərbdəki erməni diasporası da deyir ki, Qarabağı buraxıb gəlmə. Miyatsumdan vaz keçmə. Axı eləyə bilmir. Bunu da eləyə bilmir, bunu da eləyə bilmir. Yox, ayrındır. Bilirsiniz, bu mən deyərdim ki, sırf siyasi baxımdan belə bir termin var, deklassasiya da. Yəni, bunun nə sinifi bilinir, nə bunun düşərgəsi bilinir. Yəni, bu indi o vətəndaş müqaviləsi sistemini yaradı. Parlamentdə çoxluqları var. Bəli, məqsədlərindən biri də ondan ibarətdir ki, Ermənistan və Şərəfin var bloklarını bu tərk silah etsin və o baxımdan da artıq yeni seçkilər, erkən seçkilər mövzusu demək ortaya atılıb. İndi 100% mən elə başa düşürəm ki, bu hakimiyyətin öz oyunudur. Yəni, bu aşağı səviyyədə yaranmış bir şayələr deyil. Burada taktika necə alır? Bu da neyin eləyir? Madəm qərbə getmək istəyir, amma Rusiya ilə şey olur, iki şey eləyir. Neyin eləyir? Bir, qısaca. Fərhad mənim danışmalıdır. Əslində taktikası budur. Bu, Qarabağla bağlı, Azərbaycanla münasibətlərdəki atacağı addımları elə bir gərginlik siyasəti izləyir ki, Azərbaycan haqqı olanı gedir beynəlxalqa görə, tarixə görə. O alır. Digər tərəfdən bunu istifadə edib, deyir ki, Rusiyanı ittiham edib, Rusiyanın araya məsafə qoyur. Azərbaycanla qərbə deyir ki, bax, mən məcbur oldum, bunu eləyirəm. Sonra deyir ki, Rusiya məni satdı. Bəli, bu kontekstdən özüm tərəfə aparmaq. Bu erməni sayağı çox vektorlu siyasətin təzahürləridir. Fərhad mənim, siz bu məsələyə qısaca münasibət bilirin, çünki mənim artıq başqa sualım olacaq sizə. Qısaca belə deyərdik də, 2016-cı ildə aprel döyüşlərindən sonra, əgər kimsə ən azından erməni ingilis dilli siyasi xadimlərin, siyasi icmalçıların əsərləri ilə tanış olsaydı, görəcəkdi ki, hamısı Rusiyanı tənqid edir. Yazır ki, bizim KTMT ilə heç bir ümumi bir marağımız da yoxdur. Biz ümumiyyətlə bir böyük işə düşmüşük. Biz nə Avrasiya İttifaqında olmalıyıq, nə KTMT-də olmalıyıq, gürovuq. Bircə Rusiya Qafqazdan çıxmaq istəmir, ona görə gəlib bilişib bizə. 2016-cı ildə artıq o tənqid başladı. Əgər Rusiyada kimsə o tənqidlə tanış olmadısa... Üzr istəyirəm, 4 günlük müharibədən sonra... Bəli, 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 hamısı deyil... Baxmayaraq ki, Rusiya Azərbaycan ordusunun, belə deyək də, yürüyüşünə mani oldu, açıq desək, deməli olsun. Görürsünüzmü? Yəni, onda belə çıxır ki, bu Ermənistanda gör minnətdarlıq hissi əvəzinə... Əvəzinə, bəli, diləyi güzar. Bəli, Rusiyanı ciddi tənqid ateşinə tutdular bunlar. İndi mən belə, onda elə çıxır ki, Rusiyada bu qədər dövlət xadimləri sadə löfdülər, bunlar bilmirlər, bunlar üçün dərs olmadı ki, ermənilər bunlara heç vaxt çox sağ ol deməyəcəklər. Bu tənqid ateşi davam edir, indi 20-ci ildə də oldu bir kulminasiyası və Nikol Paşinyanın da siyasəti, bu KTMT-yə münasibəti həmən o narazıçılığın bir təzahürüdür. Gedir İtalyan qəzəti Republikaya deyir ki, Rusiya məni müdafiə eləmir də, mən nə edə bilərəm ki? Ona görə də mən məcburəm özümə yeni bir... Hamı bunlara boşluq da dünyada. Çox gözəl. Biri müdafiə eləməlidir, biri silah verməlidir. Çox gözəl. Sən başqasının evinə hücum edirsən. Gəl mənim arxamda deyəni, hətta mənim yerimə bu baskıda iştirak edin. İndi elə çıxır ki, Ermənistan bəlkə sadə löfkəsini elə bilir ki, başqa bir vektor gəlib özün qurban verəcək Ermənistanı xətirmək. Son illərin təcrübəsi ki, bunlara dəstək oldu. Bunlar özlərini çox etibarlı, əmin bir tərzdə hiss edirdilər ki, biz qalib ölkəyik, yəni söhbət o işğal dövründən gedir. Yox, KTMT-dən bəyanatlar da var idi. KTMT-nin baş katibləri kimi gəlirdi vəzifəyə?
şefləri yaxşı olanda arada bir deyirdi ki, KTMT Ermənistanın arxasındadır. Arxasındadır, bəli, o bəyanatlar verilirdi. Dəfələrlə mən deyirdim ki, Ermənistan ərazisində qurulan o 102-ci baza qətiyyən Ermənistanı müdafiə etmək üçün deyil. Deyil, əlbəttə ki. O, NATO-ya qarşı qurulub ki, Rusiyanın NATO-ya qarşı qurması Ermənistan ərazisində baş versin. Amma şirin yuxular bitdi. Artıq realistik bir situasiya formalaşıb və bu reallıqla da bunlar rabitə tapa bilmirlər. Neyin əməldilər, nə tər eləməldilər, kimdən oturub durmalıdır və s. Yaxşı, Fərid müəllim, anladım sizin yanaşmanızı. Artıq bizə yaxşı məlum olan James O'Brien bölgəyə gəlir. Və bu necə qarşılanmalıdır ümumiyyətlə, bax, bu təşəbbüs özü. Çünki biz onlardan xahiş etməmişik. Yəni, Amerikanın son dövrdə, son dönəmdəki davranışı bizə məlumdur. O çox lazımsız, təkəbbürlü, sonra çox, belə deyək, qıcıq doğuran bir o hadisələr baş verdi ki, nə bilim, dinləmələr oldu. Burada O'Brien özü, belə deyək, birinci skripkanı özü çalırdı və Azərbaycanı az qala ittiham edirdilər ki, güya biz orada etdik təmizləmə və s. və ilaxır. Və onlar hətta mənə elə gəlir ki, Azərbaycanın diplomatiyasının mövqeyini bilə-bilə çalışırlar, görsünlər ki, maksimal dərəcədə bunlar hansı həddə qədər gedə bilərlər, yəni təzik göstərmədə. Və gördülər ki, Azərbaycana onlar elə bir təzik göstərə bilmirlər. Çünki Azərbaycanın elə bir səhvi olmayıb, Azərbaycanın elə bir riskli yanaşması olmayıb. Bəli, antiterror əməliyyatlarını biz bilərəkdən keçirdik, bu bizim haqqımızdır. Çünki müharibə qutarıb, minalar bizim vətəndaşlarımızın həyatına yenə də son qoyurdu. 19 sentyabrı yadırsa. Abşın ərazisində bir dənə təyyarə uçub binanı dağıtmışdı, o boyda Əfqanistanı viran günə qoydular. Bəli, hə. İndi bax, bu gəlişi biz necə qarşılamalıq? Mənə elə gəlir ki, öz fikrimi icazələrinizlə bildirim ki, bu haradasa bir gəlib o etdikləri səhvlərin üstünü hamar bağlamaq cəhdinə bənziyir. Çünki yadınıza gəlir, nə dəbdəbəli çıxışlar var idi ki, Azərbaycana dair sanksiyalar tətbiq edilməlidir, sonra nə bilim, rəsmi səfərlər dayandırmalıdır və s. Nə oldu? Özün yolladılar onu. Özünü yollayırlar o adamın ki, bura gəl. Get səhvi düzəlt. Get səhvi. Mən bunu belə düşünürəm, belə qarşılayıram və belə anlayıram. Siz necə? Mən sizlə razılaşıram, çünki versiniz, yəni biz Amerikadan həmişə ikinci addımı da gözləmişdik də. Birinci addım o idi ki, bizim ərazi bütövlüyümüzü tanısın. Tanıdılar, çox sağ olsunlar. Minnətlə. Hamıya çox böyük, çox sağ ol deyirik. Amma eyni zamanda da bir istəyərdik ki, təcavüzkərə də bir təcavüzkər adı versinlər də. Yox, onu sağlayırlar. Bu 30 il ərzində bir dəfə təcavüzkəri də adı ilə çağırsınlar. İndi hansısa səbəbdən çağırmayıblar, amma da heç olmasa təcavüzün qurbanı olana bu dinləmələrdə o dedikləri sözləri deməsinlər də heç olmasa. Və yəqin ki, Amerika dövlət xadimləri, doğrudan da sizlə razılaşıram, o səhvlərin başa düşüb, Azərbaycanla əməkdaşlığı genişləndirmək istəyir. Çünki mən Ədalət müəllimin bir fikri ilə razılaşıram ki, bu Ermənistan heç kimə hərbi müttəfiq kimi lazım deyil. Mən siz düz başa düşdüm də. Bəli, Yəni, o ampulayı üçün bu yararsız bir subyektdir. Ərazisi lazımdır. Ərazisi lazımdır, platforma kimi. Bəli, iki Türkiyə təzik imkanları var, Gürcistan, bu tərəfdən də İran. Maraqlı bir şey oradadır ki, yəni, bir nəyisə qurmaq üçün Ermənistanla nəsə eləmək olmaz. Amma nəyisə pozmaq üçün Ermənistan faydalı bir alət ola bilər. Bəs elə məsələ də burasındadır ki, Ermənistan. Məsələ də bundan ibarətdir ki, Ermənistan çox böyük həvəslə bütün pozucu planlara hə deyir, onlara doğru addım atır, hərəkət edir. Məsələ də bundan var. Ayrıca ona əhəmiyyəti təcək. Təsəvvür edin bir anlığa ki, Ermənistan durub əyəqa, deyir ki, mən müstəqil siyasət həyata keçirirəm. Nə KTMT istəmirəm, nə Avrasiya İttifaq. Balansları ona imkan vermir. Baxın, qırılmaq istəyirsə, Özbəkistan qırılmışdı. 2006-cı ildə daxil olmaq üçün ərizə verdi. 2008-ci ildə Özbəkistan parlamenti bu qərarı ratifikasiyadan keçirdi. 2012-də dedi ki, çıxıram, dedi və çıxdı. Səssiz, köysüz, sakit, heç bir Özbəkistanda da kataklizm baş verməli. Deməli, bir yandan Amerikada o siyasi çox cılız bir şov keçirildi. O Brian'ın iştirakı ilə.
Buradan da ikinci aktı Ermənistan belə deyək də səhnəsində ortaya keçirir. Qaranlıq otaqda qara pişiyi tutmaq üçün küncdən küncə tullanmaqla bu coğrafiyada siyaset yürütmək, qonşularla münasibət qurmaq olmaz. Bunun zamanı keçib. Ermənistanın heç bir əhəmiyyəti yoxdur. Baxın, Ermənistan kimdir? KTMT-nin tutaq ki, cənub qanadı, elə mi? Türkiyə var ətrafında, Azərbaycan var. Azərbaycan bloklara qoşulmur. Türkiyə kimdir? NATO-nun cənub qanadı. NATO-nun cənub qanadı dünyanın ikinci ən böyük hərbi qüvvəsi. Ermənistan da dünyada kimsəyə lazım olmayan bir dövlət. Baxın, görün manipulyatif hərəkətlər nə səviyyədədir ki, bunun müzakirəsi aylarla uzanır. 2018-dən bura Paşinyan hakimiyyətə gəldi, o Soros fondu və s. dəstəyinə. Ondan sonraki dövrdə diqqət eləyin, nə addım atıbsa, hamısı o Parisi dərviş partladırsa, KTMT-ni də partlatmağa cəhd edən Ermənistandır. Həm özü orada var, eyni zamanda iştirak eləmir, eyni zamanda da çıxmaq istəmir. Həm də qalmaq istəyir. Bilmirsən ki, bu nə istəyir. Ona görə də KTMT-nin özünə bu Ermənistan lazımdır, yoxsa yox, çox maraqlı sualdır. Bu yaxınlarda mən bir tədqiqatla tanış olmuşdum. Rusiyada yerləşən strategiyalar və texnologiyaların analizi mərkəzini. Bütün Rusiyanın müttəfiqlərindən təhlili getmişdi iki meyyara görə. Rusiya sadiqlik, bir də çox üzr istəyirəm, Rusiya lazımlıq. Lazımlıq baxımından Rusiya Ermənistana bu mütəxəssislər orta qiymət yazmışdılar. Sadiqlik baxımından isə yüksək qiymət yazmışdılar ki, Ermənistan Rusiyaya çox sadiq müttəfiqdir, amma Rusiya üçün əhəmiyyəti onun artıq orta səviyyədədir. İndi mən deyərdim ki, heç orta da deyil, artıq minimuma inib. Çünki həmən o tədqiqatda Qrızovun sözlərini təkrarladılar. Dedilər ki, bu bizim farpostumuzdur. Amma farpost bu hərbi anlayış olaraq düşmana qarşı olur da ən qabaqda olan post. Deməli, farpost da öz mahiyyətini itirdi də. Çünki indi çünki düşmən Moskva ilə Ankara arasında münasibətləri Ermənistanın əhəmiyyətini aradan qaldırdı. Düşmən yoxdur artıq. Bildirirəm. Bəli, Putin düşüncələri artıq Rusiyada yoxdur. Nə İranla Rusiya müharibə edir, nə Osmanlı ilə müharibə edir ki, ona qarşı kim farpost gətirib qoysun Qafqaza. Ona görə indi artıq Rusiya-Türkiyə münasibətləri 100 milyardlıq istəyirlər ticarət dövriyyəsi olsun, İranla əməkdaşlıq, Azərbaycanla strateji partnerluq. Bu baxımdan Rusiya baxır, deyir ki, bəlkə heç Ermənistan mənə heç KTMT-də lazım deyil. Yəni o da... Bir sual versək orada ki, tutaq ki, KTMT-də hamıdan umurdu ki, gəlin, döyüşün, mən əvvəzdən Belarus da gəlsin, Qazax da, Qırğız da, hamı gəlsin, Azərbaycana qarşı Ermənistan tərəfindən savaşsın. İndi bir sual verirəm. Tutaq ki, KTMT-nin başına hipotetik olaraq sabah bir bəla gəldi. Çində kimsə qərarı aldı ki, o KTMT üzvlərinin birini biraz qıdıqlasın. Ermənistan durub buradan gedib onlara kömək eləyəndirmi? Amma gəlin, yada salaqda, Qazaxıstanda kömək elədi. Orada vəziyyət o müddətlə, indiki vəziyyəti eyni götürməyək. Vəziyyət tez-tez dəyişir. 70 nəfər erməni getmişdi buradan hərbi kontingent. 70 nəfər 2 Ural adamdır. Biz o bir dəqiqədə 2 raketlə həll edirdik müharibə vaxtı. Yəni o simbolik bir şeydir. Sadəcə Ermənistanın KTMT-də rəhbərliyi dövrünə düşmüşdü. Paşinyan bununla özün dünyaya bəraət qazanmaq istəyirdi özü üçün. İndi fərari bir ordusu var Ermənistanın. Bəli, buyurun. Obrayla bağlı danışardım. Bəli, danışaq. Gəlin. Mən özüm deyə bilərəm ki, yəni bax bu görüşdə artıq Amerika Birləşmiş Ştatlarının o köhnə taktika sözünü əks etdirəcək. Onlar əvvəlcə təzyiq göstərirlər. Alınmayanda keçirlər. Alınmayanda artıq A, indi keçirik B planına. Bilirsiniz, bax onların özdə, əsasən də üzr istəyirəm, o millətlər, o xalqlar, o siyasi elitalar, o rəhbərlər ki, öz qətiyyətini, mübarizliyini göstərir, onlar yavaş-yavaş gerilir. İndi bu son dövrdə, bu sizin dediyiniz ənənəvi yanaşmadır, bütün böyük dövlətlərini elədiyidir, Amerikanın da ən çox elədiyidir. Bu mövzuda razıcam sizinlə. Amma indi mənim üçün, mənim vurgulamaq istədiyim məqam nədir? Bu, niyə bu dövrdə bu qədər qabarır? Bu dövrdə bu qədər qabarır. Son dövrdə əməlli başda, ard-arda Hüseydin rəhbəri açıqlama eləyir,
Ondan sonra O'Brien orada eləyir. Hətta O'Brien'dan əvvəlki də Patrisa kim də, Yuri kim də onu çıxartdılar. Şeylədi. O bütün bunlar əslində həm Amerikanın bölgə geosiyasəti ilə bağlı bir şeydir. Bir tərəfdən Ermənistan üzərindən Azərbaycana erməni tezisləri ilə müəyyən təzyiqlər formalaşdırmağa çalışır. Bu mövzuda razıyıq, həmfikirik. Bir tərəfi də bunun odur ki, bu cür radikal açıqlamaların, ermənipərəst açıqlamaların arxasındakı başqa bir motivasiya da ABŞ daxili siyasətində seçkilərə doğru gedirlər də onlar. Erməni lobbisi var, onlar əlbəttə. Bunu erməni lobbisi Biden administrasiyasını bu prosesləri sabotaj etmək üçün istifadə edir. Baxın, biraz əvvəl bir şey demişdim. Demişdim ki, Amerikadakı erməni lobbisi, eyni şey Paris, Fransa üçün də demək olar. Bunlar Ermənistanın Rusiyadan çıxıb qərb tərəfə keçməsini istəyirlər. Ancaq necə? İşğal elədikləri Qarabağ torpaqları ilə bərabər, vaxtı ilə. Bu şəkildə eləmək istəyirdilər. Və üzrəm ona görə də həm Amerikada, həm də Avropada bütün az-çox nüfuzu olan erməni diasporu rəhbərlərinin hamısı bir ağızdan deyirdilər ki, Paşinyan satqındır. Yadınıza gəlir. Elə indi həmin o Paşinyan. Amma indi ona münasibəti dəyişirlər. Əslində dəyişməyiblər. Məsələ nədir? Biraz əslində taktikanı dəyişiblər. Baxın, taktikanı dəyişiblər. Nə edirlər? İndi Paşinyan üzərinə təzyiq qurdular. Revanşistlər üzərindən daxili siyasətdə Azərbaycanla Ermənistan arasındakı münasibətlərin normallaşması ilə bağlı müəyyən prosesləri əngəlləməyə çalışdılar. Amma hər şeyə rəğmən bu proses Azərbaycanın realpolitik gücü səbəbi ilə, geosiyasi dəngələr səbəbi ilə Paşinyan tərəfindən kör də olsa, topal da olsa, gecikdirilməli də olsa davam etdirilir. Hətta o qədər, amma bunlar bu prosesdə dayanmayıblar. Los Angeles-dəki erməni diasporası, erməni diasporası. Bu proseslərdə, biraz əvvəl burada Qarabağlı erməni ilə İrəvanlı erməni fərqindən danışıldı. İndi bu proseslər həm də İrəvanlı erməni ilə, Ermənistanlı erməni ilə Amerikadakı, Fransadakı erməni arasındakı problemləri də ortaya çıxartır. Bu çatırdılar yaranır. Onun üçün də Makronun bölgə siyasətində, biraz əvvəl cizdiniz mənzərə içərisində Fransanın bölgə iddiaları ilə bərabər oradakı erməni diasporasının əlindəki imkanları ilə Fransa üzərindən prosesi sabotaj eləməsi də var. Eyni şəkildə bu sabotajın ən konkret nümunəsini harada gördük? Biz deyirdik ki, Azərbaycanla, Azərbaycan təşrif elədi ki, Tiflisdə görüşək. Tam biz Tiflisdə görüşəcəkdik. Yəni onunla bağlı biz mühiti hazırlayırdıq. Fransa Tiflis üzərindən bizə hərbi silahlar, Ermənistana silahlar göndərərək prosesi konkret sabotaj elədi. Pozdu. Sabotaj elədi. İndi Ermənistan şeydə Amerikadakı erməni lobbisi də bu siyasi vəziyyətin Biden administrasiyasının içərisinə düşdüyü siyasi vəziyyəti istifadə eləyərək onun üzərindən prosesi sabotaj eləməyə çalışır. Necə sabotaj eləməyə çalışır? Çıxır açıqlama eləyirlər. Hansı açıqlamanı eləyirlər? Çıxılıb açıqlama eləyirlər ki, biz məqsəddir. Biz filan kəsləri buradan çıxartmaq istəyirik. Rusiyanı buradan çıxartmaq istəyirik. Azərbaycanı sanki öz maraqlarını həyata keçirirkən sanki Amerika ilə bərabər hərəkət edirmiş kimi göstərməyə çalışırlar. Bu nəyə nəticələnəcək? Yenə də imitasiyadır. Bəli, göstərməyə çalışırlar. Azərbaycan tərəfinin əslində reaksiyasında bunların da rolu var. Bu proseslərin rolu var. İndi O'Brien o açıqlamaları verdi, bu əslində bir nədir? Bir erməni lobbisinə verilmiş rüşvətdir seçkilərlə bağlı. Avans. Avansdır, rüşvətdir. Ancaq mənim şəxsi qənaətim, Amerikan qərar alıcıları bunu Azərbaycanın necə reaksiya göstərəcəyini də görürdülər. Ona görə göstərirlər. Yəni, bir nevi reaksiyanı satın aldı, amma dalınca ney nədir? Azərbaycanın bu sərt reaksiyasını. Məncə, Azərbaycanın bu sərt reaksiyası içərisində 30 ildir bu qondarma rejimə Ermənistan üzərindən göndərilən hərbi xarakterli yardımların da ehtiyacı var. Çünki onların ələ başlarımızı bizdədir axı. Azərbaycan dövləti onlardan, mənim bu sənim subyektiv fikrimdir, bilgi deyil təbii ki, lazımı məlumatları alır. Bu reaksiyanın arxasında bir də o var. O prosesdəki, siz vaxtı ilə bunları eləmişsiniz. Bütün bunların nəticəsində Azərbaycan ki, reaksiya göstərdi, gözlənilən reaksiya idi. Əslində, bunu Amerikalılar da gözlürlər. Ondan sonra Blinken zəng elədi cənab prezidentə. Məsələni biraz zimşatdı ki, O'Brien gəlsin. İndi O'Brien gələcək, Azərbaycan prezidenti
ve Azerbaycan resmileri Obrani da burada böyle Türkler demişken fırçalayacaklar ki siz niye onları demişsiniz filan. Ondan sonra münasibetlerde bir balaca yumuşama yapacak. Ama esas mesele de oldu ki Azerbaycan'ın diplomatiyası tuttuğu xat üzere hərəkətlə devam edir. Yani biz bir cinahdan obusuna atlamırıq ve bizim zigzagvari hərəkətlerimiz de yoktur. Yani biz dediğimizin üstünde dayanırıq ve bilirik ki bak, bunu istedik. Burada sadə bir məntiq ondan ibarət oldu ki, Blinken öz müavinlərinə nisbətən həqiqətən də daha sağlam düşüncəli bir kimi davrandı, ən azından son dəfə. Daha əvvəldə Yuri kim var idi, bizə qarşı bəyana səsləndirdi, biz onu burada da müzakirə edilmişdi. Uzaqlaşdırıldı o. Vəli, onu dərhal atdılar vəzifədən. İndi də eyni bataqlıqdan... Orada bir şey deyim, bunlar planlanmış şeydir, ona deyir ki, sən danış, sonra da ona deyir. Olabilir, bunlar aslında planlanmış şeylərdir. Reaksiya nə olacaq? Obrani'de ikinci dəfə eyni şey artık sanksiyalar diliyle dedik de buradan efirden ben de dedim ki biz o sanksiyalardan korkmuruq. O sanksiyalardan neden ibaret olacak? Cəmsi 10 milyon dolar ildə bizə pul köçürüblər. Ermənistana söhbət gedir 5 milyarddan son bu 20 ildə 15 ildə köçürülən pullardan. Azərbaycana ildə 10 milyondan 150-160 milyon. Bu bizim için belə bir deyildi, ciddi bir rəqəm deyil. Elbette. Ama dedim, yardımınız da lazım deyil, ama işimize karışmıyor. Karışmıyor. Ondan sonra məlum oldu ki, O'Brien bu belə deyək, Azərbaycan tarafından tepkiler geldikten sonra gördüler başka çıxış yolu yoktu. Karşılıklı şekilde seferlere icazə verildi ve O'Brien da yollayırlar ki, git. Elədiyin səhvləri düzəlt. Düzəlt. İndi ona gəldikdən sonra müəyyən məsələlər artıq deyildi burada. Onu necə qarşılayacaqlar, sığallayacaqlar və s. Amma ABŞ yaxşı anlayır ki, nə Cənubi Qafqazda, nə Orta Asiyada Azərbaycanın xeyir duası olmadan heç bir layihə, heç bir təchizat, nə bilim, ixracat, hətta Fransanın o nüvə yanacağı ilə bağlı planları və s. Qazaxıstandan, Özbəkistandan uran, bəli, oturdular, danışdılar, birləşdilər. Neyniyək? Ədə, qoy Brian'ı verək, padat qoz, biraz o danlasınlar, iş düzəlsin. Fərhad müəllim, demək, Moskvada bayaq dediyimiz kimi Xəzəryanlı dövlətlərinin 5 ölkənin xarici işlər naziri görür. Bu 5-likdən 3 ölkə, 3 üstə gəl, 3 formatın üzvüdür. Ve bu yaxınlarda Tehran'da Xarici İşlər Nazirlərinin görüşü olmuştu, yanınıza gəlirsən. Bax, bu iki format necə bilirsiniz? Bir-birini tamamlayır, yoxsa yox. Aydın məsələdir ki, Türkmenistan'ın özünün çox belə özünə məxsus baxışları var bütün proseslərə. O bir qədər çox asla gəl hərəkət edir. Bəli, onlar hər şeyi özlərinin neytral belə deyək, statusu ilə həm müəyyən edirlər, həm də doğrulurlar. Amma bax, bu iki platformadakı bu çalışmalar, bu fəallıq nədən xəbər verir bizə? Bu iki platforma bir-biri ilə üst-üstə gəlir, çünki ikisi də regional platformadır. Bir də Türkmenistan nə qədər də ləng davransa, Türkmenistan indi başa düşür ki, ortaq dəhliz onun üçün çox faydalıdır. Ortaq dəhlizin də əsas ünsürü Azərbaycan Respublikasıdır. İştirakçısı. Bəli, yəni ki bütün, hətta mən deyərdim ki, ümumi mərkəzi Asiyanın Avropaya pəncərəsi Azərbaycandır. Onların da mərkəzi Asiya ölkələrinin də Türkmenistandan, Qazaxıstandan başqa yəni heç dənizə çıxışları yoxdur. Ona görə bu qonşular da əsasən də Özbəkistan, Türkmenistana əməkdaşlığın genişləndirə-genişləndirə Türkmenistana çatdırmaq istəyir ki, Azərbaycanla münasibətləri yalnız inkişaf eləmək lazımdır. Hətta elə Türkmenistanın özünün də marağına uyğundur. Və hətta görürsünüz, Ermənistanın özü Qırğızstanla çox maraqlı münasibətlər qurur və iqtisadi baxımdan. Və onların Ermənistanın iqtisadiyyat naziri deyir ki, bizim ikinci ticaret dövrəsinə görə ikinci tərəfdaşımız Çindir Rusiyadan sonra. Biz Çinlə münasibətləri genişləndirməliyik. Sizin də Qırğızstanın Çinlə sərhədiniz var və dəmir yolu tikilir də Qırğızstan, Özbəkistan, Türkmenistan. Biz ona görə sizlə əlaqələri genişləndirmək istəyirik. Mərkəzi Asiya ilə və s. Amma yenə də gəlib çıxırıq bu pəncərə məsələsinə. Pəncərə də Azərbaycandır.
Ona göre bütün yollar gelir Azerbaycan'a. Ermənistan da ne kadar da vektorunu değişmek istese de, her şey coğrafiyasını değişe bilmir. Bəli. Ve bu yaxında elə hemen o Avrasiya ittifakının ticaret dövrəsi hakkında yeni məlumatlar geldi. İki defa artıb Ermənistanın sırf o dövlətlərlə ticareti, yani başka vektorda harada tapacak o kadar yeni iqtisadi imkanları. Farklı mesele var. Orada Rusiyanın da artıb eyni şey. Bu Rusiya indi sanksiyalar səbəbindən müəyyən silah kompanentlərini Qarabazar mexanizmləri əlbəttə ki. Çerez Ermənistan gedir. Ona görə də Rusiya ola bilsin ki, bəlkə də bilərəkdən indiki vəziyyətdə Avropa ilə Ermənistanın əlaqələrinə qarşı sərt tədbirlər görmür. Məsələn, qazı bağlaya bilir rahatçılıqla Rusiya üçün nəticə. Amma eyni zamanda qiymətin qaldıra bilir. Amma etmir. Paşinyanın Ermənistanda olmağı Rusiyanın bölgə maraqlarına, Rusiyanın bölgədəki Cənubi Qafqazda dəyişən xarici siyasət paradigmasına çox sərf edir. Çünki Rusiya bölgədə Türkiyə ilə və Azərbaycan ilə əməkdaşlığı artırmaq üçün nə tər ki Paşinyan Rusiyanı ittiham eləmirdi. Rusiya da deyir ki, bax, mən sizinlə əməkdaşlıq eləyirəm. Ancaq siz, sizin hakimiyyətiniz özü Qarabağla bağlı addımlar atır. Yəni Azərbaycan ilə və Rusiya ilə siyasətini dəki dəyişiklikləri Paşinyan üzərindən xarakterizə eləyir. Və burada əslində sonra sonda bizə bəlli olacaq ki, Paşinyan sən demə. Müasir dönəmin ən böyük, ən uzaq görən siyasətçisi. Yox, yox, mən elə demirəm. Sadəcə burada əlbəttə lətfə səviyyəsində bunu deyirəm. Yəni sadəcə budur ki, bəzən bəzi insanlar, bəzi funksiyalar, bəzi siyasətçilər bir dövr içərisində istifadə edilə bilir. Uyğun bir profil olabilirler. Paşinyanın orada olmağı Rusya ona göre sərf edilir ki, həm də mənim şəxsi qanaətim. Qısa və orta vadədə sərf edilir. Çünki Paşinyanın Azərbaycanla imzalayacağı normallaşma müqaviləsi Qərbi Ermənistanda belə deyim, məzara göməcək. Yaxşı, bax biz artıq gəldik çatdıq söhbətimizin son final mərhələsinə. Çox az vaxtımız qalır. Mən istərdim ki, elə siz hamınız, hər biriniz İlin sonu yaxınlaşır və bu sülh sazışı ilə bağlı proqnoz verəsiniz. Baxmayaraq ki, Ermənistanda gündə bir söz danışırlar, sabah yatırlar, dururlar, başqa bir söz, tərs mütənasib bir fikir söyləyirlər. Və kimsə deyir iki həftəyə qol çəkə bilərik, kimsə deyir ki, ikili otursaq tez bir konsensus tapa bilərik və s. Nə gözləyir bu sazışın talihini necə görürsünüz? Bu il ərzində sülh sazışının imzalanması məncə artıq real deyil. Yəni, ən azından bunun üçün ilkin simptomları biz müzakirə etmirik. Çünki Ermənistan tərəfi sülh sazişinə yaxınlaşdığımız bir vaxtda, sərhəd delimitasiya prosesinin getdiyi vaxtda bu prosesi bombaladı. Aydındır. Nazim müəllim? Mən də bu il ərzində imzalanmasının sürpriz ola biləcəyini düşünürəm. Sürpriz olacağını düşünürəm. Fərhad müəllim? Düşünürəm ki, əslində hal-hazırda elə vəziyyətdir ki, yəni, sülh danışıqları, sülh müzakirəsi bizə də çox lazım deyil. İmzalanırlar, imzalanmasınlar. Buyurun. 5 ballı sistemlə bir 4 yazaq da ehtimala. 4? 4 yazaq. Əla da olmasa deyil. Amma mənə elə gəlir ki, edirmişsiniz ən çox səslənən suallardan biri də ondan ibarətdir ki, bəs hansı platformada, Moskva, Brüssel, yoxsa Washington, mənə elə gəlir ki, heç birində o sazı imzalanmayacaq. Bəli, 4-cü bir variant olacaq. Mən bu fikrin üzərində dururam. Çox sağ olun, hörmətli qonaqlarımız və hörmətli tamaşaçılarımız. Minnətdaram ki, bizimlə bərabər idiniz. Sağ olun, salamat qalın.